Salman gəlib oturub Həzrət Əlinin yanında. Deyir ki, Əli, sən heç olmasa az ağla. Əli, sən heç olmasa az ağla. Həzrət Əli deyir ki, Salman, mən özümü dözürəm, dözürəm. Amma Zeynəbi sakitləşdirə bilmir. Zeynəbi sakitləşdirə bilmirəm. İndi Salman nə desin burada, nə desin? İndi insan axı istəyər də, biz imamı bilirik, o imamdır, bundan da çox bilirik. Onu bilirik, Salman yaxşı bilir. Sadəcə elə məqamda istəyirsən də, nəsə deyəsən, təsəlli ünvanından. Deyir ki, ağa, bəlkə belə eləyək. O uşaqdır da Zeynəb. O anasından nə var, onları yığışdıraq. Qoy bəlkə gözünə dəyməsə, heç olmasa sakitləşər. Deyir, bunu deyəndə Həzrət Əli elə ağladı. Dedi, Salman, bəs qapına divar elədik. Bəs qapı ilə divarı nə edim, Salman?